1966 ildən istifadəyə verilən Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionu yenidən dikilir. Sumqayıt şəhər stadionunda hal-hazırda demək olar ki, inzibati korpusun bütün həmi metal konstruksiya işləri, həmi elektrik təsərrüfat işləri, həmi daş örgü, suvaq işləri icra olunub qurtarmışdır. Artıq 12 dənə sektorda, yəni tribunaların yerləşdiyi 12 sektorda son səviyyədə, yəni ikinci tribuna səviyyəsində betonlanma, qəlblənmə, dəmirlənmə işləri icra olunur. Gördüyünüz kimi maşın mexanizmlərinin hamısı öz təyinatı üzrə işlədilir və bünövrə hissələrinin torpaqla təmasda olan hissələri hidroizolyasiya olunaraq əks doldurma işləri də icra olunur. Ötən müddət ərzində stadionda bir sıra təmir işləri aparılsa da, son illərdə arenanın istənilən səviyyəyə gətirmək mümkün olmayıb. Əsaslı təmirə ehtiyacı duyan arena Prezident İlham Əliyevin 2019-cu il 21 noyabr sərəncamı ilə yenidən qurulur. Sumqayıt şəhər stadionunun tikintisində tələb olunan mal materialla heç bir sıxıntımız yoxdur. Sumqayıt şəhər stadionunun tikintisi üçün nə tələb olunursa, bizim üzərimizə düşən bütün vəzifələri icrası tərəfimizdən icra olunacaq. Ölkə başçısı Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan ilkin mərhələdə stadionun yenidən qurulması üçün 5 milyon manat vəsait ayırıb. Stadionda işlər tam sürətlə davam edir. Artıq inzibati bina və tribunalarla bağlı bir çox mərhələlər geridə qalıb. Hal-hazırda Sumqayıt şəhər stadionunun tikintisində, yəni metal konstruksiya işlərinə qədər olan işlərin demək olar ki 70-80% icra olunmuşdur. Bundan sonra da nə işlər tələb olunursa o işləri icrası tərəfimizdən həyata keçiriləcəkdir. Müasir tələblərə cavab verən üstü örtülü arena yüksək səviyyədə yenidən qurulur.